Ermənilərin Qarabağda qanunsuz hərbi hissələri və onların fotoları. 2020-ci il 10 noyabr 3 tərəfli bəyanatı ilə Ermənistanın üzərinə götürdüyü öhdəliklərə zidd olaraq Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində məskunlaşan Rus sülh məramlarının müvəqqəti məsuliyyət zonasında qanunsuz olaraq tikdiyi hərbi hissələrin növbəti görüntüləri yayılıb. Reaksiya TV xəbər verir ki, görüntüləri və məlumatı Bez Tormozov Telegram kanalı paylaşıb. Fotolardan aydın olur ki, Laçın humanitar dəhlizindən qanunsuz olaraq hərbi məqsədlər üçün istifadə edən Ermənistan hərbi sursat və ləvazimatlar daşımaqla hərbi hissələrdən birini Xankəndi yaxınlığında Heyvalı, Xocalı, Xocavənd, Xankəndi, Yuxarı Oratak və s. qurublar. Yuxarı Oratakdakı qanunsuz hərbi hissə 3 avqust 2022-ci ildə ordumuzun endirdiyi zərbə nəticəsində şəxsi heyəti ilə birgə məhv edilib. Qeyd edək ki, daha öncə ermənilərin ötən il Laçın yolu ilə qeyri-qanuni gətirilən materiallardan istifadə edərək Qarabağda tikdiyi 3 hərbi obyektin görüntüsü sosial şəbəkələrdə yayılıb.